Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Biz gündəlik həyatımızda məhlullarla rastlaşırıq və onlardan istifadə edirik. Məsələn, səhər dərsə gedərkən içdiyimiz şirin çay şəkərin, qəbul etdiyimiz qazlı su karbon qazının, məişətdə istifadə etdiyimiz sirkə isə sirkə turşusunun suda məhlullarıdır. Məhlullar canlı orqanizmlərin həyatında əvəzedilməz rol oynayır. Belə ki, insanlar, heyvanlar və hətta bitkilər də özlərinə lazım olan qida maddələrini adətən məhlul halında mənimsəyirlər. Ən sadə zülalların da quruluşu məhz məhlulda formalaşmışdır. Məhlullar təbiətdə, elm və texnikada da böyük rol oynayır. Hətta tibbdə istifadə olunan dərman preparatlarının böyük əksəriyyəti də venaya və ya dəri altına məhlul şəklində yeridilir. Deməli, canlı aləmin mövcudluğunun saxlanılmasında və inkişafında məhlullar mühüm əhəmiyyət kəsb edir. Bundan başqa, maddələr mübadiləsinin əsasını da müxtəlif fiziki, kimyəvi proseslər, o cümlədən diffuziya, həll olma, hidroliz, buxarlanma, kondensləşmə və s. təşkil edir. Bununla da deyilənlərdən belə nəticəyə gəlmək olar ki, məhlullar əksər sahələri əhatə etdiyi üçün bu mövzu geniş miqyasda öyrənilməlidir. Gəlin bugünkü dərsimizi məhz məhlullar mövzusu ilə başlayaq. Adətən biz məhlul anlayışını su ilə əlaqələndiririk. Bildiyimiz kimi, təbii sular da məhlullardır. Məlumdur ki, bütün dəniz suları duzludur. Hətta okean sularının təqribən 35%-i özündə duzlar qarışığını saxlayır ki, onun da əsas tərkib hissəsi xörək duzu olan natrium klordan ibarətdir. Bəs görəsən, məhlul nədir? Məhlul, həll olan maddələrlə həll edicidən ibarət bir cinsli sistemdir. Deməli, məhlullar üçün iki mühüm anlayışdan, həll edici və həll olan maddədən istifadə edilir. Bəs məhlullar aqregat halına görə neçə halda olur? Məhlullar aqregat halına görə 3 halda olur. Maye, qaz və bərk halda. Məsələn, çaylar, göllər və dənizlər maye, azot, oksigen və başqa qazlardan ibarət olan hava, qaz, metalların bir-birində həll olmasından alınan çuğun və polad, müxtəlif zinət əşyaları isə bərk məhlullardır. Maye məhlullarda həllici kimi su, spirt, benzol və s. istifadə olunur. Ən geniş yayılmış həlledici məhz sudur. Bu, onunla izah olunur ki, bir tərəfdən su polyar həllidicidir, əksər maddələri özündə həllidir, digər tərəfdən təbiətdə ən geniş yayılmış maddə məhz sudur. Bəs görəsən, həll olma nədir? Necə prosesdir? Həll olma zamanı nə baş verir? Təsəvvür edin ki, səhər tezdən məktəbə getməlisiniz və tələsirsiniz, lakin hələ çay içməmisiniz. Bu zaman nə etməlisiniz? Stəkana şəkər əlavə edib, isti çay içməlisiniz. Sizcə, şəkər isti, yoxsa soyuq çay da daha tez həll olur? Əlbəttə ki, deyəcəksiniz ki, isti çayda şəkər daha tez həll olar. Bir və ya bir neçə maddə hissəciklərinin başqa maddə hissəcikləri arasında yayılması prosesi həll olma adlanır. Gəlin, şəkərin suda həll olması prosesinə baxaq. Bu zaman iki ən mühüm prosesi fərqləndirmək lazımdır. Su molekullarının təsiri ilə şəkər maddəsi molekullara qədər parçalanır. Həmin molekullar su molekulları arasında bərabər paylanır. Bu, fiziki prosesdir. Şəkər molekulları ilə su molekulları arasında qarşılıqlı təsir baş verir. Bu isə kimyəvi prosesdir. Həll olma prosesinin fiziki təbiəti haqqında ideyaları Van 't Hoff, Svante Arrhenius və Wilhelm Ostwald irəli sürmüşlər. Onlar belə hesab edirdilər ki, fiziki proses maddələrin diffuziyasıdır. Həll olma prosesinin kimyəvi təbiəti haqqında ideyanı isə ilk dəfə 1887-ci ildə böyük rus kimyaçısı Dmitri İvanoviç Mendeleyev məhlulların hidrat nəzəriyyəsində
irəli sürmüşdür. O, Rus alimi Kablukov ilə bərabər bu nəzəriyyə əsasında sübut etmişlər ki, həll olma, həll olan maddələrin su molekulları ilə qarşılıqlı təsirinin nəticəsidir. Deməli, həll olma fiziki-kimyəvi prosesdir. Bəs görəsən, həll olma nədən asılıdır? Həll olma maddənin təbiətindən və temperaturundan asılıdır. 100 ml, yəni 1 litr suda həll olmasına görə maddələr 3 yerə bölünür. Birinci, suda yaxşı həll olan maddələr, yəni 1 litr suda 10 qramdan çox maddə həll olur. 2. Suda az həll olan maddələr, yəni 1 litr suda 0,1 qramdan 10 qrama dək maddə həll olur. 3. Suda praktiki həll olmayan maddələr, yəni 1 litr suda 0,1 qramdan az maddə həll olur. Maddələrin suda həll olma qabiliyyəti müxtəlif olur. Şəkər və xörək duzu suda yaxşı həll olan, sönmüş əhəng və təbii gips suda az həll olan, gümüş bir xlorid və barium sulfat isə praktiki suda həll olmayan maddələrdir. İndi isə gəlin, bəzi maddələrin suda həll olma qabiliyyəti ilə tanış olaq və onları müqayisə edək. Bu məqsədlə ekranda göstərilən cədvəldən istifadə edilir. Əksər duzların suda həll olması endotermik proses olduğundan temperatur artdıqca duzların həll olması da artır. Qazların suda həll olması adətən ekzotermik proses olduğundan temperatur artdıqca onların həll olması azalır. Duzların və maye halında maddələrin həll olmasına təzyiq təsir etmir. Həll olmanın temperaturdan asıllıq əyriləri ekranda göstərilir. Bununla da biz sizinlə məhlullar mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.